500 manatdan başlayan qiymətlərlə avtomobillər satışa çıxarılacaq. Söhbət yanvarın 27-sində keçiriləcək hərracdan gedir. Əmlak məsələləri dövlət xidmətinin təşkil edəcəyi hərraca 30-a yaxın nəqliyyat vasitəsi çıxarılacaq. Onların arasında minik və yük avtomobilləri, eləcə də xüsusi maşınlar da var. Bəs nəqliyyat vasitələrini almaq üçün hərracda necə iştirak etmək olar, kimlər hərraca qatıla bilərlər? Ətraflı sujetdə. Artıq münasib qiymətə maşın almaq xeyli əl çatandır. Bunun üçün əmlak məsələləri dövlət xidmətinin keçirdiyi nəqliyyat vasitələrinin hərracına qatılmaq kifayətdir. Bir neçə dövlət qurumunun balansında olan və istismar müddəti bitən bəzi avtomobillər məhz burada satışa çıxarılır. Hərraclarda istənilən şəxs iştirak edə bilər, şərtlər isə çox sadədir. Nəqliyyat vasitələrinin hərraca çıxarılması barədə elan əmlak məsələləri dövlət xidmətinin rəsmi internet saytında, emlak.gov.az'da, o cümleden özelleşmə portalında hərraca keçirilməsinə 30 gün kalmış dərc olunur. Emlak məsələləri dövlət xidmətinin saytında elan dərc edildikdən sonra digər kütləvi informasiya vasitələri də həmin elanları öz səhifələrində dərc yerləşdirirlər. Özelleşmə portalında nəqliyyat vasitələri haqqında məlumat, onların texniki xarakteristikaları, foto şəkilləri, qüsurları qeyd olunur. Ucuz qiyməti avtomobil sahibi olmaq istəyənlər hərracın keçirilməsinə 3 gün qalana dək iştirakla bağlı müraciət etməlidirlər. Sifarişçilər elektron xidmətlər portalından qeydiyyatdan keçib 10% beh ödəyir. Hərracda iştirakçı statusu alır. Hərracı həm əmlak xidmətləri məkanına gəlməklə, həm də onlayn izləmək mümkündür. Qalib olmayan iştirakçının ödədiyi beh geri qaytarılır. Nəqliyyat vasitələrinin hərraclarına maraq böyükdür. Belə ki, 2022-ci ildə 566 nəqliyyat vasitələri hərrac vasitəsi ilə satılmışdır. Bu nəqliyyat vasitələrinin hərracda satışından dövlət büdcəsinə 3 milyon manatdan çox pul vəsait daxil olmuşdur. Bu hərraclardan 200-dən çoxu rəqabətli şəkildə baş vermişdir, keçirilmişdir. Rəqabətli şəkildə hərracların keçirilməsindən dövlət büdcəsinə əlavə olaraq 600 bin manatdan çox vəsait daxil edilmişdir. Hər il hərraca çıxarılan maşınların markası və təyinatları müxtəlif olur. Onların qiymətləndirməsini müstəqil ekspertlər bazara uyğun həyata keçirir. Məsələn, ötən il ən bahalı maşın fevral ayında baş tutan hərracda satılıb. İlkin start qiyməti 10 min manat təyin olunan avtomobil 27.800 manata satılıb. Əvvəlki hərraclarda iştirak edən və qalib gələn şəxslər prosesin şəffaf keçirildiyini bildirirlər. Hərrac rəqabətli idi, adam çox idi. Mən də elə qiyməti qaldırdım, sonra mən özüm qalib oldum. 7-8 nəfər rəqib var idi, amma Allahdan xeyirsi qismətlə çıxa oldu deyirlər, qalib oldum. Xərraz zamanı gördüm ki, onlayn qoşulanlar da var, rəqiblər var və gələcəkdə istərdim onlayn hətta belə qoşulum və iştirak edim. Qeyd edək ki, ötən ilin noyabrında keçirilən hərracda Azərbaycan Hava Yollarına məxsus helikopter 1 milyon manata satılıb. Növbəti nəqliyyat hərracı yanvarın 27-sində keçiriləcək. Hərraca 30-a yaxın nəqliyyat vasitəsi çıxarılacaq. İlkin qiymətlər isə markadan və istehsal ilindən asılı olaraq dəyişir. Məsələn, 1988-ci il Rusiya istehsalı olan minik avtomobilinin qiyməti 500 manatdan, 2010-cu ildə Almaniyada buraxılmış avtomobilin ilkin qiyməti isə 6300 manatdan başlayır. Hərracda rəqabət şəraitindən asılı olaraq bu qiymətlər arta bilər. Ülviyyə Sabirqızı, Ələkbər Baxşıyev, Vəfa Şəhlayı, İqtisadi Zona.